Hər yerdə onunla danışdılar, onu qınadılar, ona dəstək oldular, onu çox yordular. Depresiv və gərgindir dedilər. Biraz problemlər olanda biz sənət adamları o qədər həssas oluruq. Zaman hər şeyin dərmanıdır dedi. Zaman hər şeyin dərmanıdır. Mən özüm də yəni elə bir insanam ki, mən yəni fikir çəkə-çəkə yaşaya bilmərəm mən. Zaman ilaç deyil, yanmaya alıştıran. Şükür Allah'a depresiyada de deyiləm, amma düzdür, fikirliyəm. Mətanətli qadın. Bilirəm ki, keçib gedəcək, yəni darıxmasınlar. Mən özümü də elə adım mətanətdə axı, elə insan adına oxşayır. Həmişə çalışıram ki, özümü toparlayım, heç vaxtı yıxılmayım və yıxılmayacağım. Yıxılmağımı istəyənlər çoxdur. Yıxılmağımı bəli, istəyənlər çoxdur. Mətanət İskəndərli həm danışdı, həm coşdu, həm də özünü öydü. Hərdən deyirəm, Mətanət, sən gör nəsən ki, sənin bu qədər çalışırlar ki, yıxılmağı istəyirlər. Görün, deməli, sən nələrə qadirsən, gör mən nələr eləmişəm ki, və nə, onlar görürlər ki, bunu biz belə başını qatışdırmasaq, problemlərlə, zadla, bu bir sən gedəcək, bunun qabağında dayana bilməyəcəklər. Onu məhv etmək istəyirlər, şeytan ruhlu insanlar. O cılız adamlar, o şeytan ruhlu adamlar, amma onlar bilmirlər ki, şeytanlar, mən üzümü sizə tutub deyirəm. Yəni o şeytan, şeytancıqlar, şeytan ruhlu insanlar bircə həqiqəti bilmirlər ki, insan Allaha bağlananda onu bəndə yıxa bilməz. Bircə kəlmə belə alışmayacam. Mətanətə quyu qazdılar. Allah onların hər kəsin əməlinə görə, hər kəsin əməlinə görə həyatda yaşayır, necə deyərlər, hər kəsin əməlləri deyir, özgəyə quyu qazan, özü düşər. Bəli, bax, onların axırı belə olacaq. Sən başqasının xoşbəxtliyini istəməsən, heç vaxt xoşbəxt ola bilməzsən. Başqasının bədbəxtliyi üçün çalışan insan, başqasına quyu qazan, heç vaxt xoşbəxt ola bilməz. Bir gün buludur əlimdən keçərəm. Xəstəlikdən sonra çox kökələn Mətanət İskəndərli əməliyyat olunacaq. Dur dərdimi bu biçare, ona doyamıyorum, yaz bir reçetə. Əməliyyata girəcəm. İndi çünki çox kilo almışam, çox kilo almışam. Girəcəm əməliyyat. Etmə, eyləmə, ay Mətanət. Allah eləməsin, səhətin pozular, sevinənlər sevinər. Mən korona oldum. Koronadan sonra saxlamadım, dieta saxlamadım. Bilirsiniz də, mən ölümlə üzbəyiz gəldim, 19 gün reanimasiyada yatmışam. Yəni, həkim də mənə dedi ki, qətiyyən pəhriz saxlama, çünki ümidə düşür. Yəni, hələlik bu cür dözündə. Onun yox olmağını istəyənlər görəsən kimdir? Sənət aləmində onun ailə problemlərinə sevinənlər kimlərdir? Niyə olmayıb ki? Elə insanlar var ki, həyatımda heç onları mən görmək istəmirəm, heç görmürəm də. Heç qarşıma çıxsalar belə görmürəm. Çünki onlara sən əhəmiyyət versən, onlar özlərini əhəmiyyətli sanarlar. Yəni ki, biz də varıq, bizi görür. Mən elə insanları görmək lazımdır. Axı, sənin adın eşqdir. O adı sən qoymusan. Mənim adım eşqdir, sevgimdən doydum. Yoxsa sən o sən deyilsən, axtarmayaq səni. Mən o mən deyiləm, axtarma məni. Solmuş bir gülər.